Masallı rayonunda maarifpərvərlik, maarifçilik hələ 150 ildən də artıq, bəlkə 200 ilə yoxundur ki, bir çox rayonlara nisbətən, əksəriyyət rayonlara nisbətən irəlidə gedən rayon olub. Məsələn, 1850-ci ildə, 1860-cı ildə Nəcəf Əşrəfə Ali məktəbə gedənlər olub. Gör, nə qədər demək istəyirəm. Ümumiyyətlə, 18-ci əsr, 19-cu əsrin 20-ci ilinə qədər 88 nəfər Masallıdan Nəcəf Əşrəfə gedən olub. Burada məsələn fikirləşmək lazım ki, bunların ataları maarifpərvərdir. Ataları maarifpərvərdir. Özdə ki, məsələn, indi bəzi valideynlər deyir ki, oğluna deyir ki, ne üçün oxuyursan, oxuyanlara nə olub ki, iş vermirlər falan. Amma onlar o ideyanı oxuturmayıblar. Ki, mənim oğlum geçsin, ruhani olsun, axın olsun, gəlsin, məni dolandırsın, ya qazanc əldə eləsin. Onlar ancaq bir dənə ideyası olub ki, mənim övladım elmli olsun, savadlı olsun. İndiki valideynlər də başa düşsün ki, sən məktəbə göndərirsən uşağı elmini eləməkdən ötürü, savadlı eləməkdən ötürü. O, həmin 88 nəfərdən 4 nəfəri müştəhid olub. Onlardan biri Təzalvalı Şeyx Həsəndir, biri Ərkanlı Şeyx Fazil Lənkəranıdır, ikinci onun oğlu Məhəmməd Fazil Lənkəranı. Lənkəranı yəni ləqəbdir də, orada dairədə bilmirlər. Bir də ki, Masallını yeyən Yelağaz kəndində Abdülhüseyin var, odur. İndi bu Şeyx Həsən lap əvvəl, hələ 150 il bundan qabaq gedən adamlardandır. Ne üçün orada qalıb? Orada İraq dövlətinin başçısı o vaxt kim olubsa, çox ağıllı adam olub. O məktəbin, Nəcəf Əşrəfdə olan Ali məktəbin rəhbərliyinə tapşırıb ki, sənin tələbələrindən ən istedadlı, ən belə, necə deyərlər, qabiliyyətli, bacarıqlı adam varsa, çalış ki, onu burada saxla. Vətənə getməyinə imkan vermə, geçsin vətənə, burada saxla. Oraya görürlər ki, bu Şeyx Həsən Axun çox istedadlı bir adamdır, müştəhid olub orada. Onu orada saxlayıblar. Məsələn, hər hangi ölkə istəsə ki, onun ölkəsi qabaqcı olsun, istər ki, onun ölkəsində ali təhsilli akademikləri, sonra müştəhidləri çox olsun, öylədir. Hətta bu Şeyx Həsən elə bir alim olub ki, sonra gedən alimlərə dərs deyib orada. Nəcəf Əşrəfdə olan məktəbin müəllimi olub. Eyni zamanda onun böyük kitabxanası olub. O çox kitablar yazıb. Onun əsəri Leningradda Şərqşünaslıq məktəbdə dərslik kimi istifadə olunur. Əksəriyyəti belə başa düşür ki, o axınlar ki, gedib Nəcəf Əşrəfdə oxuyub gəlib, onlar orada ilahiyyat öyrəniblər, din elmini öyrəniblər. Əslində baxsın, onlar bütün fənlərdən öyrəniblər. Məsələn, onlar öyrəniblər ilahiyyatından başqa sərf-i nəfi, ədəbiyyatı, sonra nücum elmini, hikmət, yəni kimya elmini, fizikanı, həndisəni, təbabəti, fəlsəfəni, fiqh elmini, 12 fən, sonra hüquqşünaslığı, şəriət qanunlarını. Əsaslar olsun ki, vətənə qaydandan sonra bunların bu elmi burada belə istifadə etmək imkanı olmayıb. Məsələn, buraya gəlib məktəbdə o oxuduğu elmi öyrədə idilər. Elə deyil. O elmi öyrətmək üçün o vaxt Azərbaycanda çağır dövründə heç məktəb olmayıb, elə deyil. Onlardan istifadə olamayıb. Onlar məcburiyyət qarşısına qalaraq o fənn elmləri qaldı onların sinələrində. Ölənə qədər ondan istifadə olunmadı burada. Ancaq Masallıda bu 200 il dövründə, yəni 1800-ci ildən 1920-ci ilə qədər 26 kətdə molla məktəbi olub. Orada təxminən 55 mollalardan, axunlardan dərs deyiblər, təlim keçirlər. Onların orada cüzi hal gəlir olub, həftəlik verirlər və dolanacaqlar olunur. Qalanlar isə əksəriyyəti kənd təsərrüfatı ilə məşğul olma məcbur olurlar.
Təsəvvür elə 12 fənni elmin dərinliyinə qədər bilən bir adam burada kara gəlmədi, məcbur oldu səltiyə əkməyə, taxıl əkməyə. Və mən gözümlə görmüşəm Maskalıda Molla Daxıl Axun, digərdə Molla Məmmədqulu Axun, Ərkanda Molla Qulam Hüseyn Axun çəltiyə əkirdilər, özləri palçığın içinə girib cüt sürürdülər. Sonra kötan sürürdülər, əkin əkirdilər. Bu olduğu kimi danışıram bunlar. Gözümlə gördüklərim deyirəm. Çar dövründə Azərbaycanda məktəb açmağa icazə vermirdilər. Ancaq Rusiyada məktəb vardı. Sonra da Sovetdə gələndə ruhaniyyətlə ziddiyyət yarandı. Yenə də kara gəlmədi. 18-ci əsrə, 19-cu əsrin 20-ci illəri 110 nəfər bizə Ərdəbildə oxuyub gələnlər olmuşdur. Məsələn, bəzilərinin ataları pul göndərmək imkanları olmamışdır, ya hansı səbəbdənsə Ərdəbili qutaranlar da səbatlı adamlardır. Məsələn, Ərdəbil məktəbini qutaranlar ərəb-fars dilini mükəmməl bilirdilər. Onlar da gələndən sonra molla məktəbini dərsləyirdilər. Onlar da mollalıq edirdilər, şəriət qanunlarını bilirdilər. Onlar da səbatlı adamlardır, 110 nəfər. Onlardan olurlar. Sonra gəldi bu Sovetdən qabaqki əhvalatlar, aydın oldu. Bunlar nə günə düşdülər? Elm oxuyasan 15 il, aşağısı 15 il, 20 il, 25 il oxuyan da olub. Amma gəl ki, bunlar məsələn, olan elmi belə, necə deyir, istifadəsiz qalıb. 1920-ci ildə Sovetləşmədən sonra isə həqiqəti demək lazımdır. 1930-cu ilə qədər mollalara toxunmadılar. 1931-ci ildə məlum olduğu kimi kolxozlaşma yarandı. Kolxozlaşma zamanında kolxozun əleyhinə çox qruplar oldu. O mərkəzdə də Stalinin əleyhinə adamlar oldu. Demək, Stalin düşmanları da rayonlarda, hər rayonda oldu. Necə müxalifətin şöbələri var o zamanda. Onlar başladılar kolxoz əleyhinə təbliğat aparmağa. Həmin o kolxozu istəməyən adamlar vardı ya. O zaman da Stalin'dən belə bir göstəriş gəldi. Orada yazılır ki, o adamlar ki, kolxoz əleyhinə, Sovet dövlətinə təbliğat aparırlar. Onları cəmiyyət içərisindən izolyasiya edir, yəni kənarlaşdırın. Aydındır o, kənarlaşdırın. Orada yazmayıblar ki, axunları tutsun, ya məsələn, filan varını tutsun filan. Orada ümumiyyətlə kim təbliğat aparsa onu cəzalandırın, cəmaat içindən götürün. Belə deyil. Burada isə onu tərif edir. Məsələn, girəvə düşlərlərinə hərəkətdə məsələn, gözü götürməyən var da, Mərdim Azar var, Mollanın ruhanlı düşmanları var da. Biri yazır ki, Molla Məhəmməd gecə gündüz kolxoz əleyhinə təbliğat aparmaqla məşğuldur. Məsələn, filan kəsdə filan kəs, filan kətdə filan kəs. Sonra bunun axı istintaqında bunun üzünə duran da lazımdır. Üzünə duran da yerdəndir. Məsələn, Molla Məhəmmədin üzünə 6 nəfər durub. Molla Daxılın üzünə 2 nəfər durub. Ki, təsdiq ediblər ki, bu həqiqətən bunun sənəti kolxoz əleyhinə, Sovet əleyhinə yüklədir. Beləliklə bunlara iş açıblar. Ən qəddar dövrü oldu 34-cü ildən 37-ci ilə qədər. Məsələn, onları həbs edib, oradan aparırlar Bakıda Bayıl türməsinə. Sonra sürgünə göndərirlər. Onlardan 7 nəfər güllələnib. Məsələn, Ərkandan Molla Məhəmməd, Ərkandan Molla Əli, sonra digərdən Molla Məmmədqulu, sonra Xocavardan Əli Əşrəf, sonra Mahmud Bədəlandan Molla Məhəmməd, Kolatandan Əbülfəz. Yox, lazım deyil. Güllələniblər burada. Necə maddə verirlər, Sovet hökumətinin əleyhinə, kolxoz əleyhinə təbliğat apardığı üçün, məsələn, 70-ci maddə ilə ölüm cəzası veriblər, güllələyiblər orada. Sürgünə göndəriblər Molla Qulami, Ərkanını, sonra Molla Əli Səmid xanını,
Solla, Molla İsmail Hişkədərəli, Molla Möhsüm Yeğenkətli, Əhməd Bambaşlı, Molla Əsədullah Seybətinli, Molla Cəlal Kolatanlı. Seybətinli Molla Əsədullah ilə Molla Cəlal oradan qayıdıb ha, sürgün qutarandan sonra. Qalanlar hamısı orada ölüblər. Sonra çoxları da gizləndilər. Məsələn, qonşu rayonlara getdilər və ya bəzi yaxşı adamlar, xeyirxah adamlar olur orada. Məsələn, apar evində gizləyir onu. Töylərinin barında, samanlıda gizləyir. Hətta bağrı çatlayan adamlar da olur. Buna istəyirəm bir epizod danışım. Şərəfədə Molla Dayan adlı axun 33 yaşında bağrı çatladı öldü. Demək, onun atası Hacı Şirəli olub. İnqibdə məlumat verirlər ki, Hacı Şirəlinin küllü miqdarda qızılı var, ancaq hökumətə boyun almış. Bir də Saddam İnqibdən gedib onun həyətinə Hacı Şirəlini çağırırlar. Hacı Şirəli, səndə çox qızıl var. Sən gəl o qızılları ver dövlətə. Dövlətin pula ehtiyacı var. O yerə güyandısı ki, valla məndə qızıl yoxdur. Böhtan atırlar mənə falan. Bu anda görürlər ki, hətta bir dənə axum var. Cavan, 33 yaşında. Amma Marta Avlabadı. Deyirlər, Hacı Şirəli deyirlər ki, bu kimdir deyir, mənim oğlumdur. Deyir, hə, lap yaxşı oldu. Qızılı versən, veribsən. Verməsən, bu oğlanı öldürəcək. Oğlanı aparıb ciyə ilə bağlayıblar bir ağaca. Sonra onun başının üstündən güllə, tüfəngi tuşlayıblar buna. Tüfəngləri tuşlayanda o hiss edib ki, məni güllələyirlər də. Orada paraq oldu orada. Tüfəngi başımın üstündən atıblar. Başımın üstündən atıblar. O nə bilsin ki, məni vururlar ya mənim başımın üstündən güllə atacaqlar. Elə də onun çəkmədi, o həlak oldu, getdi. Sonra Qızıl Ağacdan Molla Əsəd gizlənmişdi. Kimin samanlığında isə, haradasa. Sonra gəlib ona bir nəfər xəbər verir ki, sən filan yerdə gizlənirsən, sənin yeri bilirlər. Səni tapacaqlar, sən yeri dəyişdir. Elə bu ayrılmamış orada elə ürəyi dayanmışdı onun. Sonra yedi oymaqda İbad, Molla İbad. Demək, ona külli miqdarda vergi çıxardırlar. Məsələn, o da vergi çıxardırlar, ev eşiğində sosialın yarısını deməz ha. Ondan sonra möhkəmədən ona dəvətnamə gələndə, bilir də möhkəmə mənə iş kəsəcək, gedəcəm, öləcəmdir. O dəvətini alan kimi orada ürəyə dayanmışdı. Belə vəziyyət olur. Ümumiyyətlə, 7 nəfər güllələnib, sonra 9 nəfər sürgündə ölüb, sonra 9 nəfər gizlənib, 3 nəfər İrana qaçıb, 3 nəfər bağış satıb, 59-da öz əzəlini ölüb. Onlardan bir nəfər də qalmış hamısı, ölüb. Sovet dövründə, Sovet gələndə 44 məscid vardı masalda. İndi var 83 məscid.